SSRİ xalqlarının tarixində dərin iz bıraxan Stalinin amansız repressiyaları Azərbaycan ictimaiyyətinin də bütün təbəqələrinə toxunub. Repressiyalar 1933-cü ilin dekabrın 15-dən 1953-cü ilin aprelin 6-sına qədər ölkəyə 20 il başçılıq etmiş Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Mir Cəfər Bağırovun rəhbərliyi ilə həyata keçirilib. Tarixçi Svante Kornel qəddarlığına görə onu Azərbaycan Stalini, Rus filosof Dmitri Furman isə Azərbaycan Beriyası adlandırırdılar. Məlum olduğu kimi, SSRİ-də kütləvi repressiyalar 1937-ci ilin fevralın 23-dən martın 3-ünə qədər Moskvada keçirilən Ümum İttifaq Komünist Partiyası Mərkəzi Komitəsinin plenumunda Stalinin hesabatla çıxışından sonra başlayır. Çıxış edənlərin arasında Mir Cəfər Bağırov da vardı. 1937-ci ilin martın 19-unda Bakıya qayıdan Bağırov Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 6-cı plenumunu keçirərək açıq şəkildə bütün partiya rəhbərlərini təhdid edir. Bu çıxışı Azərbaycanda kütləvi repressiyanın başlanğıc siqnalı hesab etmək olar. Bu zaman bütün SSRİ üzrə minlərlə insanın taleyini repressiyanın mühakiməsiz orqanları üçlüyü, daxili işlərinin hal komisarlığı qiyabi şəkildə həll edir. Bağırovun təklifi ilə Azərbaycan üçlüyünə, Zakafqaziya Xalq Daxili İşlər Komissarları İdarəsinə başçılıq etmiş Yüveliyan Sumbatov, Azərbaycan SSR Xalq Komissarları Sovetinin sədri Teymur Quliyev və Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Cahangir Axubzadə daxildir. 1937-ci ildə Azərbaycan üçlüyü tərəfindən 2792 nəfər siyasi cinayətlər üzrə güllələnmə, 4425 nəfər isə uzun müddətli azadlıqdan məhrum etmə cəzasına məhkum edilir. 1937-ci ilin iyulun 29-unda 77-ci Azərbaycan Dağ Atıcılıq Diviziyasının komandiri Qambay Vəzirov həbs edilərək güllələnir. 1938-ci ilin avqustun 26-sında briqada komandiri Cəmşid Naxçıvanski sui-qəsdə iştirakda günahlandırılaraq güllələnir. Naxçıvan Vilayət Komitəsinin birinci katibi Həsən Rəhmanov və qardaşı Azərbaycan SSR Xalq Komissarlığı Sovetinin sədri Hüseyin Rəhmanov da repressiya qurbanlarıdır. Mir Cəfər Bağırov qardaşları vəsvədən azad etməklə bağlı Stalinə müraciət edəndə bu cür cavab alır. Ümum İttifaq Komünist Partiyası Mərkəzi Komitəsi Hüseyin Rəhmanov və Həsən Rəhmanovun həbsini təsdiqləyir. Sizdən xahiş edirik ki, Həsən Rəhmanov tərəfindən mundarlanmış Naxçıvan Respublikasını diqqətlə təmizləyəsiniz. Nəzərə alın ki, Naxçıvan Respublikası bütün Zakafqaziyada ən təhlükəli nöqtədir. Ora yoxlanılmış əsl bolşevik idarə etməsi təyin etməyə gərəkdir. Repressiya Azərbaycan SSR Komünist Partiyası rəhbərliyinin böyük əksəriyyətini məhv edib, lakin daha çox zərbə ziyalılara deyib. Tarixçi Tadeusz Switakovskinin fikrincə, o, praktiki olaraq sosial güc kimi fəaliyyətini dayandırdı. Belə ki, 1937-ci ilin iyunun 4-də Bağırovun göstərişi ilə müasir Azərbaycan himninin müəllifi Əhməd Cavad, şairlər Mikayıl Müşfiq, Hüseyin Cavid, Hacı Kərim Sanlı və Atababa Musaxanlı həbs edilirlər. Oktyabrın 12-si axşam Əhməd Cavad mühakimə olunaraq ertəsi gün güllələnir. Həyat yoldaşı həbs olunaraq 8 il həbs düşərgəsinə məhkum edilir. Ən acınacaqlı vəziyyət isə 29 yaşlı Mikayıl Müşfiqin payına düşür. Böhtanın qurbanı olan Müşfiq 1938-ci ilin yanvarın 5-də güllələnir. Həyat yoldaşı da həbs olunmaqdan yayınmır,
Lakin həbsxanada olarkən o xəstələnir və psixi xəstəxanaya göndərilir. 1940-cı ilin yanvarında Çəmən Zəminli təxəllüsü ilə daha çox məşhur olan, həmçinin Əli və Nino əsərinin müəllifi Qurban Səir kimi tanınan yazıçı Yusif Bəzirov da həbs olunur. 8 il həbs düşərgəsinə məhkum edilən Çəmən Zəminli 1943-cü ilin yanvarın 3-də vəfat edir. İrminci illərdə Qafqazın ən məşhur şairi kimi tanınan dahi şair Hüseyin Cavidin də həyatı olduqca kədərli sonlanır. O, bir sıra müsavatçılara, əks-inqilabi əlaqələrdə dəstəyinə və gənc şairlərin müsavatçı ruha istiqamətləndirilməkdə ittiham olunur. Şair isə özünü günahkar hesab etmir və uzun müddət həbsxanada saxlanılır. 1939-cu ilin iyunun 9-da 8 il həbs düşərgəsinə məhkum edilir. 1941-ci ildə Hüseyin Cavid həbsdə vəfat edir. Ümumilikdə Azərbaycan Yazıçılar Birliyinin demək olar ki, yarı heyəti 27 nəfər repressiya qurbanı olub. Lakin bu hələ son deyil. Elmlər Akademiyasında repressiyanın başlanğıcının əsası Ruhullah Axundovun 1936-cı ilin dekabrında həbsi ilə qoyulur. 1937-ci ilin yanvarında Azərbaycanın bir sıra alimləri Hənəfi Zeynallı, Vəli Xuluflu və Bəkir Çobanzadə həbs olunurlar. 1937-ci ilin sonunda Azərbaycanın ilk arxeoloqu Ələsgər Ələkbərov həbs olunur və 1938-ci ildə həbsdə vəfat edir. 1937-ci ilin dekabrında Azərbaycanın xalq artisti Abbas Mirzə Şərifzadə həbs olunur. 20-ci Məmmədəmin Rəsulzadənin taleyi olur. O, 20-ci illərdə mühacirət etməyə məcbur olur. Onun ailəsinin repressiyası 1937-ci ilin yanvarında böyük oğlu Rəsulun həbsi ilə başlayır. Bir ay işgəncələrə məruz qaldıqdan sonra Rəsul güllələnməyə məhkum edilir. 19 yaşlı Rəsul 1938-ci ilin martın 1-də güllələnir. Rəsuldan sonra Rəsulzadənin ailəsinin digər üzvləri, həyat yoldaşı Ümmülbanu, qızı Xalidə, oğlu Azər, hətta 70 yaşlı analığı Maral xanım da 1937-ci ildə həbs olunurlar. Həbs zamanı Maral xanım Stalini nəzərdə tutaraq Daxili İşlərin Xalq Komissarlığı əməkdaşlarına deyir. Maral xalanı həbs etdirən o bığlıya deyin. Onu öz evində dəfələrlə yedirdən, içirdən saxlayan qadını həbs ediblər. Nəticədə Rəsulzadənin bütün ailəsi Qazaxıstana sürgün edilir. Burada ilk olaraq Maral xanım, daha sonra isə həyat yoldaşı Ümmülbanu vəfat edir. Kiçik qızı Xalidə Bakıya qaçmaq istəyir, lakin itkin düşür. Sadəcə kiçik oğlu Azər, sürgün həyatının bütün çətinliklərinə dözərək sağ qalır. Böyük qızı Lətifə xanım da iki qızı ilə bərabər Qazaxıstana sürgün edilir. Burada onu 1944-cü ilin qış səhəri kiçik qızı Əfşanla bərabər donmuş halda böyük qızı 13 yaşlı Firuzə aşkar edir. Vətən xaininin övladları damğasını 1937-ci ilin sentyabrında həbs olunan Laçı rayon komitəsinin birinci katibi Teymur Salahovun uşaqları Tahir və Zərifə də daşıyıb. Oğlu Azərbaycanın görkəmli rəssamı, əla qiymətləri olmasına baxmayaraq, damğanın nəticəsi olaraq Leningrad Repinski İnstituna daxil ola bilmir. Azərbaycanda repressiyalar 1938-ci ilin noyabrına qədər aparılıb. 1938-ci ilin yanvarın 31-də Ümumittifaq Komunist Partiyasının Mərkəzi Komitəsinin qəbul etdiyi qərara əsasən, Azərbaycan SSR üzrə 2000 nəfər güllələnməyə məhkum edilib.
1938-ci il boyu 10 min nəfərdən çox insanın işinə baxılıb. Bununla yanaşı, Azərbaycanda böyük terror qurbanlarının dəqiq sayı bəlli deyil. Böyük Rusiya ensiklopediyasına əsasən, Azərbaycanda 70 mindən çox insan repressiyaya məruz qalıb. Polşadan olan tarixçi Svidakovskinin yazdığına görə, 70 mindən çox Azərbaycanlı Bağırovun təmizlənmə siyasətinin qurbanı olub. Digər qiymətləndirilmələrə görə, 120 minə yaxın insan Azərbaycanda repressiyaya məruz qalıb. 3,2 milyon əhalisi olan bir ölkə üçün bu rəqəmlər çox böyükdür. Azərbaycan milliyyətçiliyinin mayasını məhv edən Mir Cəfər Bağırov ömür boyu xidmət etdiyi Sovet hökumətinin qurbanı olur. ...1956-cı ilin aprelin 26-sında o, xain qruplaşmada iştirak və Sovet vətəndaşlarına qarşı terror divanı tutduğuna görə günahlandırılır. 1956-cı ilin mayın 26-sında güllələnərək naməlum qəbirdə dəfin edilib. Onun qalıqları 2015-ci ildə aşkar edilib.